Bəli, son günlər hamının dilində olan bir mahnı. Çünki həyatımıza bilavasitə təsir edən bir mahnı. Gülüstan xanım Əliyevanın ifasında təşəkkür. Bəli, o da təşəkkürünü bildirdi. Həyatına daxil olanlara, həyatından gedənlərə, ona haradasa dərs verənlərə, onu böyüdənlərə, onu olgunlaşdıran və müdrik edənlərə. Ən əsası da öz həyat yoluna. Təşəkkür var. Özəl adamın bu həftəki qonağı öz təşəkkürü ilə gəlir. Uzun zamandır ki, onun gəlməyini çox istəyirdim. Hoş gəlmişsiniz, Gülüstan xanım. Hoş gəlmişsiniz, sənin bu gözəl, maraqlı, baxımlı verilişində. Bilirsiniz, mənə çox sevindirdi. Zəni, vuracam Gülüstan xanım, deyirəm ki, bəs sizi dəvət eləmək istəyirəm də. Mənə deyir ki, mən sənin verilişləri izləyirəm, onu da qəşək bilirəm. Və oradan da gördüm ki, yox, o mənə deyirlər, deyənlər çox da xı. Bizi niyə çağırmışsan o masada oturaq, söhbətləşə bir qəşək, ürəkdən danışaq. Deyə bilmirəm ki, yəni mən hamıdan orada ünsiyyət qurmaq istəmirəm. Bəli. Amma sizinlə çox istəyirəm. İstəyirdim və bugün də bu mənə qismət oldu. Xoş gəldiniz. Xoş gördük canım mənim, xoş gördük. Necəsiniz? Şükür, əlhəmdülillah. Çox gözəl görünürsünüz, əvvəla onu deyim. Çox təşəkkür edirəm. Rənglər çox yaraşıb, idman üslubunda gəlin demişdim. Amma bizim idman üslubumuz, yəni belədirsə, indi görün. Bəli. Gecə libasımız necədir? Bəli. O da bir müddətdən sonra, qısa bir aradan sonra, bu axır vaxtlar təşəkkür mahnısı ilə ürəyimizi təzdən ofsunladınız. Çox təşəkkür edirəm. Bilirsiniz, zaman ötdükcə insan, yəni xüsusilə yaradıcılıqla məşğul olan adamlar o dəyərin üstünə dəyər yığmalıdır. O dəyərin üstünə dəyər gətirməlidir. O qaldıqca, yerində dayandıqca o dayanmağının üstünə bir daha ağır, daha qiymətli dəyərlər əlavə eləməlidir. Bəli. Mən bildiyin kimi neçə illərdir ki, yəni klip eləmirdim, yəni bu səhvgidə bir klipim yox idi. Oturduq, düşündük ki, tamaşaçımızın qarşısına necə çıxaq bu dəfə? Hüseyin mənə mahnıları təqdim etdi, bir neçə mahnı təqdim elədi mənə və bir dənə bu mahnı təqdim elədi ki, Gülüstan xanım, buna da bir baxın. Əslində, bu başqa bir müğənni üçün düşünmüşdük. Aha! Hə, amma düşünürəm ki, bu sizə daha çox yaraşacaq. Bir buna da baxın. Mən qulağa sanki mahnı mən necə tutdu? Onu gördü, mən təqdimatda bilirsiniz mi nə dedim? Təqdimatda dedim ki, Gülüstan xanım, təşəkkür etməyə gəlir. Həyatına girənlər, həyatından gedənlər, həyatında yaxşı və yaxud da əksinə pis iz qoymağı bacaranlar. Ümumiyyətlə, biz hər kəsə təşəkkür edirik. Bizi-bizidən eşq acılarımızdır, saxta və yalan baş tacılarımızdır, az güldürüb çox ağladan adamlarımızdır, bizdən onlara bir təşəkkür. Amma Gülüstan xanım, bu mahnını oxumaq üçün də bir ruh lazımdır. Təbii ki. İndi görün Gülüstan xanımın o vaxtdan bugünə, uşaqlıqdan bu vaxta nə qədər yaşanmışlıqları var ki, o indi o yaşadıqlarına görə təşəkkür bildirir. Əlbəttə ki, ümumiyyətlə həyatda olduğumuza görə Allaha və valideynlərimizə təşəkkürük. Bu birinci, yəni budur. Ondan sonraki həyatımızda bizə o qayğısız həyatı yaşadan, o xoşbəxt həyatı yaşadan... Ailədirmi? Bəli, atamdır, bacılarımdır və qardaşımdır, hansı ki 94-cü ildə şəhid oldu, 1-ci Qarabağ müharibəsində. Bu bizim ailəmizdir. Burada mən haradasa 6-cı sinifdə oxuyuram deyə, yəqin ki 6-7. Amma stiliniz fərqlidir o, sədiyin. Çox belə... Burada isə mənim 5 yaşım var. Atam məni Bakıya gəzməyə gətirib, birinci dəfə, görsünüz, arxada funiklor yazılıb bura. Hə, funiklorun qarşısı. Atam məni funiklora apardı, yəni atam özü ilə gətirmişdi məni Bakıya gəzməyə, Bakıya gəlirmiş, nəsə işlə bağlı, məni də özü ilə gətirmişdi, burada 5 yaşım var. Burada isə artıq bu mənim yevlaq
şəhərindəki sinif yoldaşlarımda 4 nömrəli məktəbin şagirdləri qaşından artıq gözündən seçilir. Artıq mən burada Bakıda oxuyuram. Aha. Və baxmayaraq ki Bakıda oxuyuram, görürsüz elə Bakıdakı məktəb formamla dayanmışam orada. Bizim məktəb forması xüsusi idi. Bu qardaşımdır, yenə də bu qardaşımla mən may bayramından qayıtmışıq. Burada mən 5-də 6-da oxuyuram yəqin ki. Yəni dolu-dolu yaşamısınız dəsində, hə, məktəb illərində. O yer ki var idi ki, qardaşım dayanmışdı. Ora bizim Kürt çayının sahilində bir parkdı. Ora 41-45-ci il müharibəsi qəhrəmanları üçün açılmış bir park idi. O qardaşım dayandığı yerdə indi ora şəhidlər məzarıdır. Şəhidlər qəbristanlığıdır. Qardaşım da o şəhidlikdədir. Bəli, yəni bax bütün bunlar bir insan taleyidir, bir insan ömrüdür. Həyatımıza girən insanlar bir barmaq izidir sanki. Bizim həyatımızda bir iz qoyaraq gedirlər, yaxşı ya da pis. Bu insanlar bizə bir imtihan olaraq həyatımıza girirlər, bizə bir necə deyim, bir dərs olaraq həyatımıza girirlər, bir sevgi olaraq həyatımıza girirlər, yaxşı ya da pis. Və bütün bunların toplamında, mücəssiməsində biz oluruq. Bugünkü gördüyünüz, bəli, biz oluruq. Siz Zümrüd xanım olursunuz, mən Gülüstan Əliyeva, başqaları da özü kimi. Yəni, bütün bunlar üçün, yaşadıqlarımız üçün, görün nə qədər insanlar həyatdan baxsız köçür. Gənc yaşlarında, erkən yaşlarında, məktəb yaşlarında, hələ həyatın gözəlliyini, şirinliyini, ağrısını, acısını görməmiş bu həyatdan köçürlər. Amma biz xoşbəxtik ki, bu yaşımıza qədər gəlib yaşamışıq, o həyatın bütün o bu sadaladıqlarımı görmüşük. Yəni, buna görə həyata təşəkkür eləmək lazımdır. Biz oluruq. Axırda çox egoist. Axırda çox egoist. Görünürük. Axırda doğrudan da özündən razı, egoist, həyatdan küsmüş, soyumuş, yalandan gülən bir insan kimi tanınmağa başlayırıq. Amma heç kim soruşmur bunun səbəbkarı kimdir. Bugünə düşməyimizin, bəli, axı səbəbləri var, heç nə boşuna deyil. Heç nə boşuna deyil. Əlbəttə ki, həyatımızda elə insanlar var ki, onlar kifayət qədər pislik edilir. Yəni, şəxsən mənim həyatımda kifayət qədər pislik, acı, kifayət qədər pisliklər görmüşəm o insanın. Amma bugün ona o qədər təşəkkür edirəm. Mən bir dəfə, hələ illər öncə mən oturmuşduq bir məclis idi. Mən o insanı orada danışırlar o insan haqqında. Mən dedim ki, siz inanın ki, mən o insana təşəkkür edəm, minnətdaram. Hamı çox qəribə bir mənə baxdılar ki, necə ola bilər ki, sənə pisliyə deyən adama, sənə həyatında bu qədər sənə zərbələr vuran insana. Sən deyirəm, valla inanın ki, mən ona təşəkkür edirəm. Minnətdaram ki, yəni bu həyatı mənə başa saldı. Ki, əslində, həyat sən fikirləşdiyin kimi çəhrayı rənglərdə deyil. Bəli, bəli, həyatın boz, qara tərəfləri də var, özünü rəngləndirməlisən. Əslində, ətrafımdakı sənət dostlarım adlandırdığım insanları mənə tanıtdı. Əsil üzlər. Bəli, əslində tanıdım ki, bunlar kimiymişlər mənim həyatımda. Mənim üçün onlar kimdirlər, nə kəsb edirlər həyatımda. Yəni, bax, belədir. Əslində, orada cümlə, bir dənə də mahnı var idi. O mahnıda gözüm qalıbdı. O da təşəkkürdü, yoxsa gedir, sən get, geri yanaqma. Yox, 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 əslində belə deyil. Mövzu bilirsən necədir? Əsl insan axtarıram söhbət etməyə. Ay Allah. Əsl insan axtarıram məni başa düşməyə. Əsl insan istəyirəm ki, mən olduğum kimi qəbul etsin, mən dəyişməyə çalışmasın, məni olduğum kimi görsün. Bax, o mahnında mövzusu budur, inşallah ki, onda mən təqdim edəcəm sizlərə, əzizlərim. Vuruldum, vuruldum. Gülüstan Əliyevanın uşaqlıqda heç cür unuda bilmədiyi, o bayaq dediyin kimi, doğrudan da onu böyüdən, bir yaşda yaşının üstünə gətirən uşaqlıq travması var. Bir gün atam, həyatımızın darvazası var idi, dəmir darvaza. Atam onu
dəyişmək istəyirdi. Atam onu sökmüşdü. Biz də artıq yekə uşaqlar idi. 5, 6, 7-ci siniflərdə oxuyuruq. Qardaşım da çox balacadır. Var bir 3 yaşı, 4, bəlkə də 3 yaşı belə. Biz atam bir iki nəfər çağırdı qonşuda köməyə. Biz də yaxınlaşdıq atama ki, atama kömək eləyək, güya kömək eləyirik. Amma elə qıraqdan baxırıq da. Atam gil darvazanı çıxartdılar ki, aşırtdılar ki, şey eləməyə də. Ki, çıxardıb qoysunlar yerə, əllərinə çıxdı darvaza. Qardaşım yazıq da, darvazanın arxasındadır sən demə. Mən gördüm ki, qardaşım darvazanın altında qalır da. Bu dəmir hasat darvaza açıq qapı. O vaxtın darvazaları. Bəli, ağır. Siz təsəvvür ki, mən özümü atdım o darvazanın altına, ayaqlarımı belə qoydum darvazanın altına ki, gördüm bir dənə belə kubik var belə daşda. Dedim, bu qardaşım o boyda olar da, onun altında qalacaq. Tez qaçdım, özümü çırpdım o daşın üstünə, oturdum ki, qoy darvaza düşsə, qoy mənim ayaqlarıma düşsün, bir az da hündür qalsın, qardaşımı əzməsin. Elə-elə də oldu, yəni mən, əlbəttə ki, atam gil hamısı tutmuşdular, kömək elədilər, amma mənim o qardaşım hissəndə qalan, mən ayaqlarım qaldı ki, qardaşımı qorudum, yəni ona heç də olmadı. Siz oldun, əsəl? Ayaqlarım dərk əzilmişdi, kəsilmişdi. Yəni, o xatirə heç vaxtı, yəni uşaqlıq xatirəmdir, heç vaxt. Nə yaxşı ki, onu etmişəm deyirsiniz. Hə, yadımdan çıxmır. Anadan danışmırsınız heç. Ah, mənim yazıq anam, zəhmətkeş anam. Hamımızın zəhmətini çəkən anam o qədər, təbii ki, bütün analar belədir. Amma o dövrdə... Anamızdır, hə, Yüstan xanım. Bəli, anamdır. Məkan cənnət olsun bütün anaların. Anam, necə deyim, hər bir ana kimi bizə nəfəs alırdı. Anam çox savadsız idi, anam. Adını yaza bilmirdi, amma o qədər dünya görüşdü, o qədər müdürük, o qədər nə bilmə, hamımıza dərs, oturub bizə dərs öyrədirdi də. Mən böyüyəndən sonra bilmişəm ki, anam heç hərif də tanım, adın yazmağı da bilmir də. Amma anam bizə gör nələr öyrədib, anam bizə həyatı öyrədib, anam bizə hər şey, yəni... Niyə belə buruqsuz ki, ana sarıdan? Atadan danışanda gördünüz necə həvəsli, elə bir ki, uşaqlıq dostundan danışırdı. Atam bizlə daha çox dost idi. Anam da həmişə onun giləyini edirdi. Həmişə bu son dövrlədə mənə deyirdi ki, elə həmişə atandan danışırsan, heç məndən danışmırsan. Mən də böyüm, sualı vermək istəyirəm sizə yəni. Dedim, ay ana, sənə qurban olum mən. Sən, mən səndə, sən bir dünyasan, bir aləmsən. Necə deyim? O qədər, yəni, bütün bu şeylərin kölgəsində qalırdı anam, amma o kölgədəki qəhrəman idi anam. Beş uşağı böyüdən. Bəli, böyütmək, yedirtmək, içirtmək, yəni onları məktəbə göndərmək, universitet hamımızı oxutmaq. Bu rayonda savadsız bir, sadə bir ailədə, fəhlə ailəsində bunu eləmək nə deməkdir? Yəni, bunu tamaşaçılarımız çox gözəl başa düşür, elə bilirəm. Yəni, bütün bunlar mənim işlədiyim, yəni mənim bugünkü gün Gülüstan Əliyeva olmağımın səbəbkarı anamdır, mənim ailəmdir. Həyat yoldaşım şəhid olandan sonra biz qaçqın gəldik Cəbrayıl rayonundan 93-cü ildə. Əlbəttə ki, valideynlərimin yanına qayıtdım. Mənim övladımı anam saxladı, böyütdü. Yaxşı, Gülüstan xanım bəs nə vaxt Gülüstan kimi yetişdi və ilk pulunu da nə vaxt qazandı? Of, if... Ürəyim gedir bu sual üçün. İlk pulumu mən çoxdan qazanmışdım artıq. Oxuyaraq? Bəli, toylara gedirdim. Mən artıq 16 yaşımdan toylara gedirdim. Onda atanız sağ idi? Atam da sağ idi, bəli. Nə yaxşı bəs qoyurdu? Hə, atam çox konservativ adamı idi. Amma buna baxmayaraq... İstedadı da görüb dərəm. Bəli,
Mənim, məsələn, anam mənim təhsilimə yəni əleyhinə idi ki, qız uşağı Bakıda gedib neynəyəcək, tək qalacaq, oxuması lazım deyil, gəlsin evimizdə bir işin qutuna yapışar, bulu olar, olar. Amma atam yox. Atam, mən rayonda idman üzrə birinci yerdə idim. Rus dilində qaşa gözə baxın, söhbəti bölürük bu şəkillərdən, amma Respublika birincisi idim rus dilində, xarici dil üzrə. Musiqi ilə məşğul olurdum. Bütün rayonlarda konsertlərdə idim, musiqi məktəbində, pionerlər evində. Haa, yəni o aktivliyiniz var idi? Bəli, yəni atam, bütün o sürücü idi atam, bütün o işlərin, bütün o çətinliklərin, qayğıların içində bizə vaxt tapırdı. Bizi o tədbirlərə aparırdı. Və mənim müsabiqəyə qatılmağım, mənim Bakı həyatım, mənim Bülbül Adnan musiqi məktəbində oxumağım, mənim konservatoriyada oxumağım, yəni bütün bunlar hamısı atamın bizə olan dəstəyi, atamın təhsilə verdiyi önəmdən irəli gəlirdi. Və mən toylara gedirdim, bəli, mən və pul qazanırdım, ailəmə də kömək edirdim, biz 5 uşaq idik ailədə. Çox çətin idi təbii ki, mən kömək edirdim, bəli, ilk pulumu da elə o vaxtlar qazanırdım. Yaxşı, ilk gözyaşını nə vaxtı tökdüz? Of! Və nəyə görə yəni? İlk dəfə hiss etdiniz ki, canınız ağrıyır, ruhunuz ağrıyır. Qardaşım xəstələnmişdi bir dəfə. Qadınlar gücünü gördülər, amma çox zəifdilər. Qardaşım xəstələnmişdi, mən hələ uşaq idim. Qardaşım da balaca idi. Qurbanlar üstündə tapılmışdı, 7 qurban kəsmişdilər, nə bilim. Aparmışlar İmamzadaya, nə bilim, niyyət eləmişdilər. Qardaşım çox xəstə olurdu, zəif uşaq idi çox. Zəif, hə? Çox xəstə olurdu, mən birinci dəfə onda mən ağlamışdım. Yaxşı, bəs Gülistan Əliyev olandan sonra artıq gənclik, yeni yetməlik dövrləri. Çox, çox. Yəni, sizin dəmi qəlbinizi, qəlbinizə kim qıra bilər, necə qıra bilər? Çox oldu, çox oldu, tələbəli illərində də oldu. Ondan sonra həyat öz dərslərini verdikcə bizə, ağlamağımız çox oldu. Ağlamaq deyir, qəmli göz bir güzgüdür, onda könüllər əks edər. Gözdə yaş artdıqca qəlbin nuru artar o qədər. Ötən il olmuşdu. Bir qadın mənə, mən opera teatrı aktrisasıyam, yəqin ki, bilirsiniz. Təbii ki, o ki, bilmir. İlklərdən və ilk sıralarda olanlardan. Şükürlər olsun ki, mənə çox qırıcı bir söz dedi və mən ona elə bir məqamdadır ki, mən ona başqa bir söz deyə bilmədim və gözümdən yaş axdı. O qadın mənə ironik surətdə dedi ki, siz aktrisasınız, yəqin ki, səhnədə də belə ağlayırsınız. Mənə dedi bu. Gör, insan nə qədər, necə deyim, daxili aləmi boş, insan nə qədər insanı tanımazdan görünmək. Yəni, o sözə, o vəziyyətə mən söz tapa bilmirəm, ey deyim. Yəni, dedim, yox, mən ona görə ağlamıram. Siz mənim qürurumu alçaldırsınız, ona görə mən gözümə yaş gəldi. Yəni, belə bir situasiya oldu. Yəni, insan bəzən qürurunu qırmamaq üçün, yəni qürurlu olduğu üçün də gözündən yaş gəlir. Bəli, bəli. Sadəcə olaraq səssiz göz yaşları axıdır. Həyatınızın hansı mərhələsindəsiniz indi? Gülistan Əliyeva bugün hansı etapı yaşayır yəni? Həyatımın ən məhsuldar, ən ağıllı, kamil, deyərdim. Olgun, müdrik, bəli. Həyatımın payızındayam, yəni payız fəsli mövsümlərin ən bol məhsuldar olduğu bir, yəni səpilən taxılların yığıldığı bir, səpilən toxumların yığıldığı bir mövsümdür payız. Amma həm də sevgi mövsümüdür. Əlbəttə. İnsan o anda sevgisini və sevgisizliyini dərk etməyə başlayır. Təbii, təbii ki. Sevgisizlik deməzdim. Sevgi
her zaman içimizde var. Ne kadar ki biz bu hayatta varıq, sevgi her zaman içimizde var. Sadece olarak o sevgini koyabileceğin yer olmadığını anlayırsan, o sevgini koyabileceğin, xərcləyə biləcəyin bir qəlbin, ruhun olmadığını anladığın bir yaşda yap. Əslində çox kövrək xanımsınız. Bəli. Mən düşünmürəm ki, sizlə kin var. Qətiyyət. Düşünmürəm ki, bəli, o dəqiqə yəni onsuz bilinir, hiss Qətiyyət. Olunur. Əksinə, heç vaxt yoxdur məndə. Kin, məsələn mən də eləyəm də, kinsizlikdən və o kini duya bilməməyinizdən bəlkə də ətraf çəkilir, çəkilir, bəli. Zəif insandır. Daha demir ki, yəni bizdə o insanlıq o qədər güclüdür ki, bilirsiniz, səmimiyyətimiz bizi, bəzən səmimiyyətimiz bizi zəif göstərir. Həddən artıq səmimi olduğumuz üçün zəif görsənirik. Və qarşındakı düşünür ki, sən zəif insansan, sən çox şeyləri dərk etmirsən və çox şeyləri əhəmiyyətsizdir sənin üçün, çox şeyləri nəzərindən qaçırırsan. Amma bu belə deyil. Səmimiyyət insanı insan yapan, yəni insanı insan edən bir mefhumdur, insan xarakteridir. Və səmimi olmaq da bir şey deyil. Bəli. Onu gözəl bilirsiniz, yəni çox səmimiyyət də bir şey deyil. Mən həmişə özüm onu deyirəm ki, bəlkə də mənim ən çatışmayan cəhətimdir xarakterimdə səmimi olmaq. Və bu bölümün ən çox sevdiyim məqamındadır sıra. Ürəyim gedir bu an üçün. Çünki bax, bayaqdan da danışırıq ki, həyatımıza daxil olan, bizi zədələyən və yaxud əksinə, nə bilim, bizə yaxşı şeylər öyrədən, simul verən, həvəs verən ya da qıran, incidən insanlar bizim üçün özəldir. Elə qonaqlarımız olur ki, deyir ki, yox, məni incidən olan mənim üçün niyə özəl olsun? Yox, amma, elə özəldir. Bəli, elə özəldir ki, o sənin həyatında olub və bəli. Özəldir ki, sənə o dərsi verir. Allah onu sənə bir imtihan göndəribdir. Əslində belədir. Gülistan xanım üçün həyatında bugün o özəl adam kimdir? Ən özəli mənim övladımdır. Ən özəli ondan sonra gələn mənim övladımın həyat yoldaşıdır. Ondan sonra gələn mənim nəvələrimdir. Yəni ki, ailə, övladımın ailəsi. Bəli, mənim üçün özəl onlardır. Çox xahiş edirəm. Bax, oğlunuz o kameradan, oradan sizə baxır. Ona bəlkə də yanında olanda deyə bilmədiyiniz o qısa fikirləri burada deyək ki, bu bizim arxivimizdə də bir ömür boyu qalsın. Oğlum, həyatında nə baş verirsə versin, yaxşı ya da pis, inşallah ki, Allah pis şey qismət eləməsin. Həyatında nə baş verməsindən asılı olmayaraq, həyatında sən həyatının hansı pilləsində olmasından asılı olmayaraq, həmişə mən sənin tərəfindəyəm və sənin yanındayam. Belə. Ay, təşəkkür edirəm sizə. Can, sağ ol. Mən də sizə təşəkkür edirəm.